Paytaxtın Suraxanı rayonu və digər ərazilərində silsilə uğurlu hadisələr qeydə alınıb. Bu barədə Daxili İşlər Nazirliyindən bildirilib. Qeyd olunub ki, naməlum şəxslər müxtəlif vaxtlarda şəxsiyyətlərini gizlətmək məqsədi ilə hazırladıqları xüsusi maskalarla kamuflaj olunaraq 7 marketi talayıblar. Onlar həmin marketlərdən 2000 manatdan artıq nağd pul, 12000 manat dəyərində tütün əmlakları və ödəmə terminallarından 27000 manata yaxın maddi vəsait ələ keçiriblər. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Rəhman Məhərrəmov və Cəbrail Bağırovun analoji hadisələrdə iştirakının olub-olmaması istiqamətində araşdırmalar davam etdirilir.